Sizi o günlərin baş prokuror Zakir Qaralov qəbul edib. O gündən bugünə nə dəyişdi? 6 ildir mən müraciət edirəm. Zakir Qaralov cənabları da 6 dəfə məni qəbul edib, söz verib, amma aldadıb. İndiyə qədər heç bir nəticə yoxdur. Heç bir nəticə yoxdur bu 6 il ərzində. Halbuki məni 2 dəfə küçələn uğrayıb dərxanaya salıblar. Qanunsuz. Sabahiran prokuroru Şirxan Adgözəlov cinayətini korrupsiya və rüşvət oğruluna bağlı və adam oğruluğu ilə törətdiyi cinayətlər şəxsən Kemal Oktay Şirəliyev tərəfindən göstərişi ilə Kemalətin İdarovun, Mahir Muradovun, Faiq Tağzadənin göstərişi ilə bu cinayətlər örtbastır edilir. İndən sonra öz haqqınız üçün nə etmək fikriniz var? Mən ancaq aksiya keçirməliyəm. Çünki 6 ildir ki, prezidentə müraciət edirəm. Fuad Ələsgərov da şəxsən bu məsələni bilir və Fuad Ələsgərovun da göstərişi var ki, bu cinayəti örtbasdır edilsinlər. Ona görə də mən ancaq burada öləcəyim. Heç yerə gedməyəcəm, burada da öləcəyim. Acından. Başqa çarəm yoxdur, qardaş. 6 ildir. 6 ildir məni süründürürlər. 8 dəfə prokurorun qərarı ilə olunar. Bu nə prokurordur? Prezidenti də saymırlar, prezidentin müraciətini saymırlar. Onu aldadırlar, açıq-aşkar aldadırlar. Bu haçana qədər davam eləyəcək? 6 ildir. 6 ildir mən bu qapılardan çəkilmirəm. Fuad Ələsgərovun məni bütün Ziyafət Əsgərov qabıl eləyib, Ambutsman qabıl eləyib, Mədəd Quliyev qabıl eləyib. Hamısı bu cinayətin qarşısında acizdirlər. Zakir Qaralov da acizdir, cinayətkarların qarşısında acizdir. Bu nə biabırçılıqdır? Qanunsuzluq baş alıb gedir. Mən öylənəcəm, burada yatacaqam. Çünki mənim uşağımı qanunsuz həbs eləyiblər. Onlar buna cavab verməlidirlər. Heç bir dəlil, heç bir sübut olmadan mənim uşağım içəridə niyə yatmalıdır? Mən min bir əzabla uşaq böyütdüm ki, bunlar mənim uşağımı dəmir barmaqlar arasında saxlasınlar, əziyyət versinlər. Mənim uşağımı toka veriblər, gözünü kör eləyiblər. Kim cavab verəcək buna? Bugün də 5 gün bitirdi. Sizə nə cavab verildi? Bizə cavab verilir, 5 aydır bizə cavab verilir ki, araşdırırıq, başqa işinə bilmirik, yola verirlər. 5 aydır, hər yerdə olmuşuq, bütün qəbullarda. Haqqınız bərqərar olunana qədər aksiyanı keçirmək niyyətiniz var? Bəli, haqqımı tələb edirəm, mənim hüquqlarım tapdalanıb, mənim uşağım gəlsin evə, cavab verməlidirlər buna. Ayın 15-də biz aclıq aksiyası keçirmişdik, lakin baş prokurorun mətbuat xidmətinin katibi Eldar Sultanov internetdə və mətbuata çoxlu yalan məlumatlar verib ki, belə bir şey olmayıb. Bu nə bir abırçılıqdır? Demək, Zakir Qaralovun göstərişi ilə bunu eləyib. Yaxşı, sən Allah. Sən nə ixtiyarın var? Sənin nə ixtiyarın var? Sən göstəriş verir. Kim verib sənə göstəriş? Qulaq asmıqdır. Sənə kim göstəriş verir? Kim verir, mən sənə gözləyəm, onları mənə. Buna baxdım. Qoy çəksin də, cırdılar olur. Qoy çəksin, sən qoy, çağırma. Deyirəm, cənab prezidenti cırdılar çəksin. Qoy çəksin. Deməli, ayın 15-i cənab aclıq aksiyasından sonra, 14-ü keçirdik, 15-i cənab Zakir Qaralov bizi qəbul elədi. Ondan sonra mənim yoldaşımı, mənim işimi cənab Namiq Əsgərova tapşırdı. İndi saat 4-ün yarısı Namiq Əsgərov cənabları məni qəbul edəcək. Hələ bilmirəm nə məruzə olunacaq, nə müzakirə olunacaq. Amma bugün saat səhər mənim əmlaklarımı geri qanunu zəbt ediblər, evim küçələrdəyəm. Gələndə gördüm, remont olunur həmin Zahid Xəlilov ev, 69 mənzil 1. 102-yə zəng elədim ki, özümü Daxil İşlər Nazirliyinin qabağında benzin töküb yandıracağım. İndi bunu qeyd eləmişəm burada hamısını. Kimlərdir mənim ölümümdə günahkar? Əsasən evimi zəbd eləyən Emin Namazov, Tapdıq Namazovdur. Bir də orada İskəndər Cavadov və Maşallah Əhmədov iştirak eləyiblər. Eyni zamanda İradə Vəliyev və Makler, Emin Abbasov və İlyas Adın və 29-cu polis bölməsi. Çünki o vaxtı 102-yə zəng eləmişdilər. Onlar məni əksinə çıxardıb evdən apardılar döyə-döyə 29-cu polis bölməsinə. Mən özümü yandıranda iməni, yəni cənab prezidenti çağıracağım. Cənab prezident gəlməmiş, bu hadisədə baş verməyəcək. Elə bil ki, özümü yandırma aksiyası keçirdirəm axıra qədər.